Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Ölkədə və dünyada baş verən ən son yenilikləri və ən son xəbərləri biz sizə çatdırırıq. İndi isə keçid alaq 2 elanımız var. Onları təcili olaraq demək lazımdır. Bizə qeyd ediblər. Bugün günorta saatlarında Feyzullayev Valeh Əhlətoğlu evdən çıxıb və bir daha geri qayıtmayıb. Əynində qara rəngli Gucci köynək, boz rəngli Stefano Ricci gödəkçə, gözündə qara Armani eynək. Bu özünü reklam edir, Rusovka. Keçək əsas xəbərlərimizə. Bax, ölüb, ölən adamın ayağı coydur, bilərək eləyir. Hamısını bilərək eləyir. Ne olur, xahiş edirəm. Ne olur, biraz da ne olur? Yox! Şuldum, qarnım belə. Heç bir qeybət zat tapa bilmirik deyə qalmışıq belə abaracaq. Nəsildə köçdə elə bir adamda olmayıbdı ki, ona mən sığınım, ona yaxın olum. İlk xəbərimiz belədir. 5 ildir nişanlıdır, amma toy edə bilmir. Ətraflı sujetimizdə. Düz 5 ildir ki, evlənə bilməyən gənclər hər dəfə fərqli problemlərlə qarşılaşırlar. Biz bugün o gəncləri dinləyib dərdlərinə şərik olacağıq. Hanım, biz nə vaxt evlənməyə tərpənirik, bunun əslində kimsə qırılır. 5 il deyək ki, avara qalmışıq. Bugün evlənə bilərdiniz amma. Demək asat deyir, rahatdır. Hara evlənirik? Çayətə oturmuşam, çay itirəm evdə rahat. Deyirəm, durmuşam saat 11-də, heç kim qırılmayıb, heç kim ölməyib, nə yaxşı, xoş. Mənə zəng elədi ki, babamın qardaşı idi, babasının qardaşı penalti qaytaranda ölüb. Sənin 96 yaşın var, sən İbrahim Şeyhsən, sən Şahrutdinsən, sənin nə işin var qapıda? Acığı eləyirlər, hamısı bilərək eləyir. Gelib durub qapıda. Elə bil, bunların əslində trenddir də, ölmək trenddir, hamı trendə qoşdur, challenge-dır. Mollalar çatdırmır, molla yoxdur Azərbaycanda. İndi mənim bir dənə variantım var, başqa yoxdur variant. Mən gözləyəcəm ki, bunun nəsli qırılsın, heç kim qalmasın. Toy eləyim elə. Ancaq toyadakı afisiyatlar, administrator, mən, bir də özü gələr. Bax, gəlin indi bir dənə test eləyim, mən sizə göstərim necə baş verir proses. İndi mən möhkəm deyəcəm ki, evlənirik, baxın. Gedirik evlənməyə! Gördünüz? Bax, ölüb, ölən adamın ayağı coydur, bilərək eləyir. Hamısını bilərək eləyir bunlar. Dələn elə bu. İndi isə növbəti xəbərimizə keçid alaq. Hər gün evdən işə, işdən evə tıxacla gedib gəlirdi. Vəziyyət o yerə gəlib çatıb ki, artıq boş yolda maşını sürə bilmir. Tıxac şəhərimizdə sürücülərin rastlaşdığı ən böyük problemlərdən biridir. Lakin bir sürücü var ki, onun tıxacın olması yox, tıxacın olmaması narahat edir. İndi biz Sırac bəy ilə danışacağıq. Bəli Sırac bəy, problem nədir? Baxın, problem nədir qoy deyim sizə. Bax, mən probka olmasa, mənim ürəyim sıxılar. O ki, çıxıram işdən. Bax, görürəm ki, yol bombalan boşdur. Orada oturub gözləməliyəm, mən bir 2 saat, 3 saat gözləməliyəm ki, qəşəng probka düşsün, elə gedim. Bax, Xırdalan yolu var, Xırdalan. Gül kimidir ora. Bax, gedirəm ora, nə bilim, 2 saat, 3 saat, 4 saat, o birin qışqırmağı, nə bilim, siqnal səsləri. Bax, o ürəyimi rahatlaşdırır. O ki, çıxıram, yol bombalan boş görürəm. Bax, belə mən titrəmə tutur, mən sürə bilmirəm. Mən az qala ayağımı kəsim belə gedəmirəm. Bildim, başa düşdüm. Yox, başa düşmədiniz siz məni. Bax, indi mən bu dəqiqə nətər gedim evə? Başa düşdüm siz. Mən bu maşından düşəcəm. Mən maşın sürməyəcəm ta. Mən ilk öncə Azərbaycan xalqını salamlayıram. Sizləri salamlayıram, anamı salamlayıram, atamı salamlayıram. Ekran qarşısında əyləşən bütün tamaşaçıları salamlayıram. Təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ olun, minnətdarlığımızı bildiririk. Mən özüm maşın bazarında işləyirəm. Ömrün Təkəri adlı bir təkər mağazam var. Mən disk təkər işinə baxıram. Maşın bazarının ikinci çıxışından girəndə sağ tərəfdə. Elə orada kimdən Mövzudan kənar keçməyək. Vəziyyət budur. Mənim dostumdur, çox yaxın dostumdur. Baş pozulub, psixologiyası pozulub. O qədər probka, o qədər sıxlıq görüb ki, artıq bu təmiz, açıq yollarda sürə bilmir, mümkün olmur bu. Gərək onun yanında, sür də hara baxsan, üzr istəyəm, qışqırdım. Belə şeylər olmasa, o sürə bilmir, qeyri-mümkündür. Ona görə də budur vəziyyət. Sür neye baksan sür de. Ay yanıb, yaşıl sür də, yaşıl yanıb, sür. Sür, ay qardaş, sür də, sür də. Sür, yaşıl yanıb. Sür də, hara baxsan, sür də, hara baxsan. Yaşıl yanıb, sür. Qış mövsümündə altdan şalvar geyinmək mövsümü uzadıldı.
Deməli, noyabr ayının 13-dən tez kalson geyinənlər cərimələnəcək. Bəli, biz indi Qazanxan müəllimlə burada birlikdəyik. Mikrofonu uzadırıq ona. Bütün Azərbaycan xalqını salamlayıram, sizi salamlayıram ilk öncə. Birisi ki, qarşıdan qış gəlir, kişilər altdan finka geyinəcəklər. Biz də ümumi dünya ölkələrin təcrübəsini nəzərə alaraq araşdırdıq ki, məsələn, Danimarkada sentyabr ayından artıq finka keçid başlayır. Bizim ölkənin iqlimini nəzərə alsaq, bu araşdırmalara görə gəlib düşür noyabr ayının ilk həftələrindən. Əgər ki, noyabr ayından tez keçid olsa finkaya, çox böyük cəza tədbirləri gözlənilir vətəndaşlara qarşı. Bizim iqlimi nəzərə alsaq, bu noyabr ayının ilk həftələrinə düşür. Əgər ki, noyabr ayının ilk həftələrindən erkən keçid olsa finkaya, cəza tədbirləri görüləcək. Bununla bağlı biz araşdırma eləmişik, müəyyən qruplara ayırmışıq. Belə. Bəli, Qazanxan müəllim fikirlərini bildirdi. İndi isə bağlanırıq studiyaya. Bəli, belə xəbərlərimiz də olur. İndi isə gərgin bir xəbərimiz var. Klinikaların birində cərrahiyyə əməliyyatı vaxtı qəribə bir hadisə baş verib. Cərrahın ikinci telefonu xəstənin içində qalıb. Məsələ burasındadır ki, cərrah ikinci telefonu niyə işlədirdi? Mən də bilmirəm nə var, nə yoxdur. Elə biləm ki, əməliyyat ağrısıdır. Gördüm, qarnım belə deyir, zəh çalır. Telefonu yaddan çıxardıb qoyub qarnımda. O birtəhər belə açdım. Twixin sol çubuğu Medical Hospital xəstəxanamızda əməliyyatlar hamısı uğurlu gedir. Zəh gəlir. Mən vibrasiya qoymuşam hamısı. Aç da bunu. Yes yerini tapdı. Odur. O bu tərəfdir. Alo. Biraz belə dur. Set. Aha. Gözdə mən səni yığacam. Başqa yerdəyəm. Yo, mən başqa yerdə deyiləm. Telefon başqa yerdədir. Adboy ver. Getmir Adboy. Adboy ver. Xan, bizim əməliyyatlarımız əsasən uğurlu keçir. İndi mən əməliyyata girəndə telefondan girirəm. Baxmayın da, indi bilmədiyim şey olur. Nə bilim, onu Google-a yazıram. ChatGPT-dən zaddan soruşuram. Google-la əməliyyat eləmirsən məni? Mən əsasən peşəm bu deyil də, mən malyarlığı öyrənmişəm belə. Prosta ki, sonradan indi dayda sağ olsun, mən düzəldibdi bu işə. Elə telefon mənim üstümdə idi, mən də əməliyyat eləyirdim. Risk bir dənə zəh gəldi. Şeydir, bir dənə kameraları zadı bağlayayım mən. Mənim qıraqda saxladığım bir zəynən xeyli hal var. Elə əməliyyat vaxtı risk zəng elədi ki, bəs ev boşdur, bir dənə çaxır al gəl. Mən saxlamaq olar bəs. Bir dənə çaxır aldım, getdim. Ora çata-çatda yadıma düşdü ki, bəs telefon üstümdə döydü, orada qalıbmış. İndi necə olacaq bəs? İndi qardaşın əməliyyatını salaraq bazar günündən. Çünki sabahları indi mənim bir xəstəm də var. O qarnaşma əməliyyatı var. Çünki onun qarnında mənim adapterim qalıbdı. Type-C-dir. Orijinaldır. Öz iPhone-larda olur elə üstündə gəlmə onlardandır. Hə. Əslində bu adapteri telefonu çıxartmadan taxmaq olur. Özdə yeri də var. Prosta indi xəstə razı olmur da. Gəl bir tax, hə. Taxım. Telefon qoymamazmışmız. Mənim əsəbini oynama. Bax bir dənə adapteri gətirin, bax özün görəsən. Sonra buratam səni. Ha, hiss eləməyəsən. Altdan elə bir taxacaq. Altdan nə qoyacam, altdan zırıq-zırıq olacaq. Ay yox, mən. Bəli, əziz tamaşaçılar, siz olun, telefonunuzu hər yerdə qoymayın. Məlum oldu ikinci telefonu niyə işlədirdi. Belə şeylərdən uzaq olaq. Növbət xəbərimizə keçid alaq. Paytaxt yollarında zolaqlar artdı. Sürücü üsyan elədi. Xanım, avtobus zolağın başa düşdü. Dedi, evi yox, cəhənnəm, dözərik. Velosiped zolağında hardasa başa düşdü. Sizin başınıza dönüm, evin tək uşaqlarının zolağı nədir, qurban olum? Elə şey var. Evin tək uşaqlarının zolağı olur. Hələ yaxşıdır, Xətay tərəfdə şey var. Nədə? Dolça bücləri. Hə, ancaq dolça bücləri.
başqa bir dənə əqrəbdən, qoçdan belə keçən kimi dadank mesaj. 300 manat cərimə. Ha, belə şey olmur. Bu yaşayış deyil bu. Mən bir şey bilmirəm. Deyala. Gəldi. Baldız zolağı. Gördünüz, mən bir xanım dedim də sən məni zibilə salacaqsınız. Mən bir orada dedim axsa ki, durmayaq. Keçək qıraqda. Ha, qurban olum olmur belə. Növbəti xəbərimizə keçsək, 3 aydır qeybət tapa bilməyən xalalar üsyan etdi. Sujetimizə baxaq. Bax qızım, 3 aydır ki, bu məhəllədə heç bir hadisə baş vermir. Biz də yaşlı adamlarıq, qoca adamlarıq, oturmuşuq, nə lazımdır qeybət. Heç bir qeybət zat tapa bilmirik deyə qalmışıq belə abaracaq. Ay qızım, bax nə kiminsə qızı boşanıb gəlir, nə kiminsə əri arvadını döyür, nə bir qız gəlib burada gecə saat 2-də bahalı maşından düşmür. Bax elə bir yoxdur işinə. Yer yarılıb belə bir çinə giribdi. Hə, belə Tamara elə bir səs gəldi yeganə gildən. Azıcıq pişikdi, Elə qara hə? pişik, hə. Nəysə, Az tüstü deyil. çıxardı ortaya. Gözləyirəm. Hə. Qızım, gör iş nə hala gəlibdi ki, bizə o biri binanın arvadları gündə bir dənə, 2 dənə bir balaca qiymət gətirir ki, biz də burada boş qalmayaq, danışaq. Heç nə belə də əziyyət çəkirik elə bundan. Bax qızım, vaxt olurdu ki, günə 6-7 dənə rahat tem. Otururduq, tat danışırdıq. O bir şey var deyir, insanın əlinə gərək qeybət çox düşəndə qudurmasın. Biz qudurduq qızım, vallah. Biz bax Məhbubə ilə bəş qudurduq, harınladıq. Elə olurdu ki, kimsə xırda şeyləri danışmırdıq. Bax, filan kəs ərindən küstü gəldi. Onları danışmırdıq. Gərək bax o günün qədrini bilmirdik. Gərək zapasa qoyardıq ki, günü bu gün bizə lazım olar. Sən evlisən yoxsa subay? Evliyəm, Sən ayrı qalsan yoxsa qaynananla? qaynanamla. Ay Allah, səndə temalar var ki, ay Oldu qız. ki, mənə bax, ay qız, sən onu sancır hə səni. İlan, ifritə sənin başı oynatar hə? 100%. Sən belə elə, bax o evi satırsan, baldızınla, qaynananda rədd deyirsən, Yaxşı, sağ ol, sağ ol, ayrı sağ ol. gedir. Ay qız, dayan da, nə temalar var? Ay qız. Şalvarına bax, ül boyuvu soxum yerə, şalvarına bax. Hörmətli tamaşaçılar, indi isə sizə elə bir xəbər çatdıracağam ki, ilk öncə onu deyim ki, ürəyi zəif olanlar ekran qarşısından uzaqda dursunlar. Bu xəbər hamıya pis təsir edəcək. Bəlkə də çoxlarının gözü yaşlı qalacaq. Ailə dramı, ürək ağrısı. Burada hər şey var. Yenicə tanış olduğu vəzifəli şəxs 2 gün sonra işdən çıxarıldı. Bəli, bu xəbəri demək mənə də çətindir. Sujetimizə baxaq. Bilirəm, hal-hazırda sizə bu haqda danışmaq çox çətindir. Amma qısaca məlumat versəniz, milyonlarla insan dərdinizə şərik olar. Xanım, mən kasıb adamam. Mənim bu yaşıma kimi bir vəzifəli tanışım da olmayıbdı. Nəsildə köçdə elə bir adam da olmayıbdı ki, bir ona mən sığınım, ona yaxın olum mən. Elə həmişə arzulamışam ki, mənim də bir vəzifəli tanışım olsun. Günlərin bir günü bir dənə vəzifəli adamla belə rastlaşdıq, sözlərimiz tutdu elə. O da məni çox istədi. Elə həmin gün mənə qayıt dedi ki, nə lazım olsa qulluğumdayam, mən yığ. İnanırsınız, o qədər xoşbəxt idim ki, onun sözündən. O qədər xoşbəxt idim ki, mənim də axırki bir vəzifəli tanışım oldu. Bəs siz kimsiniz? Mən Xaqaninin duruq, yaxın duruq, həm qonşu, həm duruq. Elə təzəcə elə mən gəlir evə, oturur, borş var idi, yoldaşım mən üzr istəyirəm, borş bişirdi. Elə təzəcə batırırdı suya. Suya batırırdı mənim balacasını da şey olan oğlum. Gəldi ki, bəs papa, bu Xaqani əminin depressiyadadır. İndi baxma da biz də qonşuyuq. Elə inanın səmimiyyətimə elə yeməyin üstündən durdum, tikəm qaldı əlimdə. Baxın, borşun suyuna yeyirsiniz. Təzə batırmışdım suyuna.
Durdum gəldim ki, baxma, qonşu yox, depressiyadadır, nəsə olar, problem yaranar aramızda nəsə də, indi baxma da yenə də. Gedəyin qonağım olun. Gedək bizə qonaq ol. Durun. Çox Getməyək. sağ olun. İnanırsınız, həmin gün onunla işini istəmədim. Dedim, nə verər də bu Qadir deyər ki, mən yığaram ona deyərlər, nə sırtıq adamdır, mənə qayıtdı, elə sразу istədi. Nəsə. Elə dedim qoy üstündən bir gün, 2 gün keçsin, sonra istəyərəm. Elə səhər gün eşitdim ki, işdən çıxardıbdılar, əlindən bütün malları alıbdılar, hər şeyini, bütün malını, mülkünün yeyinti üstündə. Mən işte belə, buradan tuturam üzümü vəzifəli şəxslərə. Nə olar, mənə da sahib çıxın, nə olar, məni çəkin yanınıza. Mənim də bir kontaktımda, Ənki adında bir adam olsun. Xahiş edirəm. Mən də məni saxlayanda kimsə deyim ki, daydayım var, yığacam ona, indi gözləyirsiniz. Belə, hörmətli tamaşaçılar, bu günə də bu qədər. Siz də bizi izləmədə qalın, yeni xəbərlərinizi bizim redaksiyamıza göndərin, biz də onları səsləndirək. Sağ olun.